Evet kardeş bu elçin bu kameranın koyu bir an benim Özü yoktu burada Yen Birden ee, bağmasa, görməsə, paylaşsa belə bağıqrımızdan keçir. Onun TV gedir, qaydaları pozur. Bütün ziyanlı şeyləri bara gedir. A, provokasiya ilə məşğuldur. Prosto olaraq çəkmir də bura. Olar çəkmir. Ancaq həmişə hər bir işlə məşğuldur bu adam. Orda sizə ayib, qayda qanun belə, ay bu millət belə maşın sürür, elə maşın sürür elə şeylərə inanmır. Həmin yani özün nə bilirsə elə. eləyir. Orda sonra budan montaj edir, kəsiri çıxardır, elə birisiz ki, o hər şey düz. Mənməndiməmisham az. Qarar verir. Ha, sən də xeyr adamsan, ha. Nə sənin kişi bir, nə qədə. Oy, bəla, nə də xır, nə də xır. Girəcsinə e, girdiyim. Qabaqındakı maşının deyir, içinə gir. Gir içine benim için yol at. Keçin ben. Moyka ile görüşürüz. Moyka Zibirxana? E, Moyka ve Zibirxana, Aha. Ya bildim, bildim, bildim. Gelirim. <laughs> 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 Stuplenin bas skor istedi diye sen. yəşildir. Ağır deyə saxlama olmur. Gətirə. Gətirə. Qalanda qaldı. Gəl, gəl. Kaskanı verim. Bəzə ola bilər ki, <laughs> tərridir. <Ağır>, <laughs> Biləmirəm. Hə, 05-i bas. Gəl, gəl, uzağa getmə, bura gəl. Getmə. 05-i bas. Yaxın gəl. Gəl, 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 gəl. Qaldır onu yuxarı. Qaldır telefonun yuxarı. Gəl, gəl birazı qovana gəl gəl.

bu çar qoşdu ona arəsi 300 qətli oldu yolda. Ha? Bunda ilə elçi. Ha. Orda çox adam məni tənqid eləyir ki, günah səndədir. Bura olsun, sağ olun. Yaxı, yaxşı. Sağ ol, sağ ol. Bildin gəca çıxardın. Ha, ha. O burdan sola bir dənə də sağ. 24 saat çəkir bə? Ha. Çəkir. Hə, elə eləyim baxarsın. Allah köməyin olsun. Sağ olun, çox sağ olun. Sağ ol, əzizim, sağ ol. bazı vloggerlər var, dediyim kimi. Belə daha yerə göyə sığmırlar. Amma bu Allah saxlamış, o papaqlonc da omdı ya 100%, çünki reklam eliyirdi. Bu Allah saxlamış. Araz marketdən üzbüz. Bülbül Seyin Əziz oğlu ə, mən bilən desəm belə eşitmişəm. Kasıp oğlan olub. Elə-belə də elə bizim kimi mənim kimi çaşıb oğlan olub. Yavaş-yavaş başlayıb vloglar eləməyə. Özdə o vlog eləyəndə artıq vlogoğum ən belə təzə vaxtdı idi. A. Amma lə təkdik adamlardan biri də Hüseyn idi. Yəni demeyim nədir? Bu adam yavaş-yavaş çəkdi, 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 səbrlə, təmkinlə komediya janrında çəkirdi də. Yaxşı da çəkirdi mən onun neçə videosuna baxıb Həqiqətən məna da gülmüşəm ha. Çox gülmüşəm. O yeşəqarın polis rolu <laughs> necə yaraşır ona? <laughs> Piss. Piss. Nəysə. İndi qıraqdan kənardan görsənlər nədir? Kənardan görsənlər budur ki, ha. Səyin az oğlu bir vaxtı kasıb oğlan idi. İndi restoranı, zadə, nə bileyim, maşın şouya çıxdı, ora getdi, bura çıxdı, efirə çıxdı. Kənardan görsənəndə budur. Yəni çətindir, çətinliklərlə, çətinliklərlə gəlib görürsüz, maşallah, cavan uşaq. Məəllən həm yaşıd olardı, hə, bəlkə də məndən balaca olar, eh. Əli məsələ indi yaş deyil, hə? məsələ öz potensialını ortaya qoymaqdır. Və bunun uğrunda Bu getdiyin yolun uğurunda mümkün də elə qabağına maneə çıxmasın. Mümkün də elə bir şey yoxdur. O salam əmə. O qoyuna üzr istəyirəm mən. Qoyuna xas olan bir şeydir ki, qoyunu buraxırsan otduğu ot deyir də özü üçün hazır otdur. Amma insana xas olan bir şey deyil axı. İnsan əziyyətlərdən ayağı dikana batmalıdır, ayağı nə bilim daşa dəyməlidir və aziyət çəkməli. Necəsə. Həmişə elə. Qaz ver, qaz ver. Həmişə elə. Bəlkə elə. Həmişə elə. Volt götürürsən elə. Hələ ki yox. Hələ saxlayıb. CV yazmışam hələ də. Həm də dişan, həm də keçəndə götürürəm. Sizin də bu onu? Yazışdığın şey yoxsa belə gəlmir? <laughs> Mən lap əvvəldən girmişəm hə. O başlayan dedi. <laughs> A. 16 6-sı biril oldu. Nınım. Allah kömeğin olsun. Oy da avariye bak ha. Avariye bak kacıllak lan. Bu ne da o? Bu ne da o? Kattalıyı be maşını ye. Ay atın. Sağ ol azim. Allah razı olsun. Ateş. Ya, yeah, vlog çəkir. YouTube-da vlog çəkirlər. Okay. Okay. YouTube A. On qoysa molar YouTube-a. Qoysa molar bunu. Allah razı olsun. Okay. Elsin yolsuz. Bəzən olur. Bəzən yox, çox vaxt olur ki şikayət eləyirlər. Bir də görürsüz çanaırdan kimlənsə söhbət eləyirsən kimsə düşüb ordan zəng eləyir mənə ya Instagram-da yazır ki, qardaşım mən sizdə videoda düşmüşəm. Xahiş edirəm o yerini götürürdüm. Keç, keç, keç. Anası uşağın əlindən tutub uşağın olar təxmini 3 yaşıza, 4 yaşı belə. Balaca uşaqdır. Uşaq yıxıldı yerə. Çəkdim ay kameraya düşdü. Sadəcə bu icmal qaydalarına ziyaret eləmək məsələsi var, o, olmaz qoymaq. Təqdim eləmək olmaz. Yəni o şəxsin ixtiyarı var ki, məhkəmədə mənim baramda iddia qaldırsın və məhkəmə mənim əleyhimə qərar çıxarsın. Ona görə də bunlara nəzər alaraq olmaz vermək. Çünki bu xanım haqqında mən neqativ fikirlərimi bildirəcəm. Nəysə. Uşaq yığılıb, uşaqdır da. Yəni uşağın işi yığılmaqdır. Elə bir insan yoxdur ki, uşaqlıqda yıxılmasın o. Uşaq yıxılmalıdır ki, yıxılmağın, durmağın nə olduğunu bilməlidir. Yəni bu Allahın təyin elədiyi qayda-qanundur. Uşaq yıxılır. Öylələ, öl. öl, öl Ayağının altı uşağı yerdə vurur. Ha A! Uşağı yerdə vurur. Alə, gedə, aləsürəy. Qolab-qolab oturmağına, oturmağına va. Uşağı yerdə vurur. Ki, yəni ayağının altına bax. Yəni niyə yıxıldın? Sən yıxılmamal idin. Bu nə onlaşdı? Bu nə baxışdı? Bu nə tərbiyə növüdür? Yəni çox maraqlıdır. Həqiqətən, o uşaq bir az sonra böyüdükdən sonra artıq o valideynin üzünə qayıdarsa, Bu valideynin indidən ıı, uşağın şuur altında qoyduğu salam olur. Şuur altında qoyduğu bu zədanın nəticəsi olacaq. Bizim bir müştərim var Nizami küçəsində. Artıq mən 4-5 dəfə o müştəriyə sifariş aparmışam. Təsəvvür eləyin Mən o evdə bir ana və bir oğul görmüşəm. Başqa heç kimi görməmişəm. Yəni qapını açan ikinci bir şəxs, üçüncü bir şəxs görməmişəm. Qadın xanım açır qapını, təsəvvür edin, insana kuryerə o qədər çox sağ ol deyir. O qədər çox sağ ol. Bizim kuryerlərlə həmə müştəri barəsində danışanda hamı eyni fikirdə olur. O qədər çox sağ ol deyir təsəvvür eləyin. Zəhmət çəkdiniz, çox sağ olun, çox sağ olun, zəhmət çəkdiniz, dalbadal, dalbadal, çox sağ olun. Eyni ə... Münasibət uşağında, uşaqda. Uşağın da təxmini olar 12 yaşı, 11 yaşı belə. Eyni münasibət, yəni ana necədir? Özə biraz rusca yazıçısınızlar. Ana necədir? Ana necədir? Uşaq da elədir, o cürdür. Çox sağ olun, təşəkkür eləyirəm, zəhmət çəkdiniz, çox sağ olun. Adam öz əxlaqından xəcalət çəkir. Öz əxlağı üçün lanır insan öz əxlaqından ki, yəni bu cür əxlaqın qarşısında mən əxlaqsız sayılıram. Baxın, ananın uşağa verdiyi bu cür tərbiyə, görürsüz, orada mən inanmıram ki, o şiddətin nəticəsində uşaq o cür tərbiyə alsın, o cür ıı, ünsiyyət eləsin, ictimaiyyətlə.